Bugünkü qonaqlarım Dünya Azərbaycanlıları Konqresinin Daimi Şurasının sədri Əjdər Tağızadə və Təbrizə Dəstək Yardım Kampaniyasının əməkdaşı Cahangir Yusifdir. Studiyamıza xoş gəlibsiniz hər ikiniz. Sağ olun. Sağ olun. Təbii ki, bugünkü mövzumuz Şərqi Azərbaycanda baş verən zəlzələ ilə bağlıdır. Avqustun 11-də Şərqi Azərbaycanda 6.2, 6.4 bal gücündə zəlzələ olubdur. Xeyli salda insan həyatını itiribdi. Çox salı insanlar xəsarət alıb, yaralanıbdı. Minlərlə evlər dağılıbdı və İran Səhiyyə Nazirinin verdiyi məlumata görə zəlzələ Şərqi Azərbaycan və Qərbi Azərbaycanın 5 əyalətini əhatə edibdi. 300 min insan yaşayır həmin ərazidə. Sizin fikriniz necədir? Həmin ərazilərdə təxminən nə qədər adam həyatını itiribdi? Zəlzələ niyə belə böyük dağıntılara səbəb oldu? Səbəb nə idi? Birinci növbədə millətimizin başı sağ olsun, keçmiş olsun deyə Azərbaycanın güneyində İran adlanan yerdə olan rejimlər bir dönəm savaşla, sonra susuzluqla, işsizlik, bahatçılıq və sonda da bu naturanın təbiətdən gəlmiş bir hadisədir. Bilirsiniz ki, İran adlanan yer ümumiyyətlə Azərbaycan da zəlzələ bir xətlərin üstə oturub, ancaq 6 rişter olar demişkən, 6 rişter 4 ilə, ya balınan, 6 balınan belə avadanlıq məhv ola gedə yüzlərcə kənd, yəni Tehran rejiminin ora bəzi gələn aşağı dərəcəli yetkililəri dedilər ki, bəzi kətlər heç olublar. Hələ özləri də 20 kəndi, yəni hesab eləyək ki, Əhərin 325 kəndi və Ərziyanın 125-i və Hərisin 95 kəndinin çoxusu məhv olub, yerlə yeksan olubdur. Baxanda görəndə bunu mən demirəm, neçə gündür izləyirik saytları, dünyada olan mütəxəssislər deyirlər ki, çox təəccüblidir ki, 6 balınan bu cür kətlər məhv olub. Dünya indi 9 balı demək, kontrol eləyir, 9 balda gələndə. Baxıb görəndə ki, orta əsrlərə uyğun olaraq palçıqla kümələr tikilibdir və insanlar nərələrdə yaşayırlar ki, hətta demək olar ki, Latin Amerikada və yaxud Afrikanın uzqarlarında və Indiyanın uzqarlarında belə insanlar yaşamır. Və bu da göstərir ki, 2 dənə Tehran rejimi 90 ildəki bu hakimiyyəti türklərdən salıblar Pəhləvi sülaləsi dönəmindən bəri və indiki rejimdəki 33 ildir bu hakimiyyətdədir, bu məmləkətdə. Hətta özlərinin məclislərində deyilənlərə baxsanız, özləri deyilər ki, Azərbaycanda heç bir abadlıq gedib. Sən Tehranı abad elədin, İsfahanı abad elədin, Şirmanı hətta abad elədin, çöllərə sular çətin, Azərbaycanın bir tərəfdən gölünü batırırsan, Urmiya gölünün özün deyirsən, bir tərəfdən də zəlzələ gələndə 6 balından yerlə yeksan özdə hara? Qaradağ ki, yeraltı, yerüstü mineralları çox, abad bir bölgə, Azərbaycanın deyən bilərəm ki, çox şeylər Azərbaycana Qaradağ verib. Tehran rejimi vaxtı ilə bu bölgə ilə qərəzli idi. Səttarxan vilayətidir bura, Səttarxanlar getirirdi bura, adlarını dəyişdilər Qaradağın. İndi bu günləri Qarabağı faciəyə uğradan erməni bir yandan da fars şabnismi Qaradağı məhv eləyir. Yəni rejimin karnası demək ki, stol üstündədir. Görünür ki, cəmaat dünya baxır, deyir ki, bu nə faciədir. Bu rejim ki, dünyanın qulağını kar eləyib ki, bir gün Hugo Chavez xəstələnməmiş, bunların hayı çıxır ki, vay Hugo Chavez xəstələndi, Beşarəsə də soğuq dəyibdir, nədir? Və milyardlarla pullu kömək eləyirlər. Mən soruşuram, Ağay Xamenei, öz kökündəki türkdir, Xamenedənsən, Cavad oğlu Xamenei. Və niyə çıxıb demədi, 4 gündən sonra qatışdırırsan Filistin, quş, qarqa uçdu, bir Azərbaycana da baş sal. Sən deyirsən, dövlət başçısan. Və sən baş sağlığı verirsən, niyə milləti səfərbər eləmirsən, demirsən ki, Azərbaycanın böyük bölümü aradan gedib. Göldə, Urmiya gölü batdı, gözünü yumdun. İndi insanlar, nə cür müsəlmansan, nə cür bərcəyi təqlissən sən, gözünü yumubsan, Azərbaycanın öz məclisində deyirlər ki, gözüm çıxdıya salıbsınız. Ayrı seçkilik vardır, məclisində deyirlər, onları mən seçməmişəm, sən süzgəcdən keçirdim, aparıbsan. O birisi tərəfdən də gizlədirlər, minlərcə insan həyatını qayb edibdir, onun Səhiyyə Naziri xanım dəstirdi. Hələ gedib neçə gündən sonra Vortaliotla bir üstdən bağır, sonra gəlib deyir ki, mən eşitdim filan kəsdən ki, orada 300 adam ölübdir. Yalan deyirsən, orada yaşayanlar özləri deyirlər ki, minlərcə adam ölüb filan kətdə. Və o birisi tərəfdən də. Əcdər bəy, bir dəqiqə özür istəyirəm, burada sizin sözünüzü bağışlayın, mən kəsirəm. Mən İLNA Xəbər Agentliyinin dünən bizim Amerikanın Səsi Radiosunda məlumatı gedibdi, Günas Televiziyasının redaktoru bildirir ki, bu agentliyin müxbiri, məsələn, deyək ki, bir neçə kənddə ölənlərin siyahısını çıxardıbdır. Məsələn, Qarabulaq kəndində 60 nəfərdir, Bacabaş kəndində 60 nəfərdir, Dağdıqan kəndində 10 nəfərdir, Məşirabad kəndində 8 nəfərdir, Dibəkli kəndində 11 nəfərdir, Kövüc kəndində 40 nəfərdir,
Nacəvan kəndində 60 nəfərdir, Afşat kəndində 2 nəfərdir. Yəni 8 kənddən müxbirin özü ad və ad siyahı çıxardıqdı. 251 nəfər təkcə 8 nəfərdəndir. Bəli, 8. Özlərinə deyirlərinə görə tapdıq bəy. Deyirlər ki, onların dediyini deyirəm. Bax, mən hər nə deyirəm, Tehran məclisinin özündə gedənlərdir. Deyirlər ki, yaxşı 20 kənd, yəni 80% kəndlər məhv olubdur. Və ailələr də ki, orada olanlar qocalar və yorğun gününüz bilirsiniz ki, Azərbaycan vaxtı ilə saat 6-ya bir 23 dəqiqə işləmiş bu zəlzələ olubdur. Ona görə də cəmaatın şansından çoxu çöldəymiş. Amma yorğunlar, qocalar, çocuqlar, uşaqlar evdəymişlər və axşam iftara tədarük görən qadınlar. Yəni bu cür insanlar bəzi evlərdən, bəzi də ailədən 17 nəfər ölübdür. Yəni, bunlar bu hesabı əldə edə bilmək və yalan danışırlar. Tehran rejiminin 33 ildə hamı da bilir ki, bunlar yalancı bir rejimdilər və hakimiyyət davası ki, bunların içində var, savaşdan qorxan, dünyanın özünün üstünə şinihləndirən bir rejim bu günləri, bu Qaradağda olan hadisəni örtbasdır etmək istəyir, hesab olmağı istəyir. Siz hesab edin, dünyada ən diktator başçılar, dövlət başçıları ölkəsində 5 nəfərə bir hadisə baş verəndə konfransları, görüşləri buraxıb gedir. Bəniyə, ay sən soruşur, ay Əhmədinəcad, səni Səudi Ərəbistana çağırmışdılar, durub qaçırdın Səudi Ərəbistana, Azərbaycan yarısı məhv olur. Bura qayıdacaq, Cahangir bəyə bir sual verim. Cahangir bəy, elə səhər-səhər mən informasiya lentini oxuyurdum. Yazılıb ki, Ərdəbil şəhərində 4 nəfər könüllü vəsait toplayıbdır, zəlzələ zonasına gedərkən İran vətəndaşlarıdır, Azərbaycan könüllüləridir. Onları həbs ediblər. Siz neçə gündür Təbrizə yardım kampaniyasına başlayıbsınız, dəstək kampaniyasına başlayıbsınız, nə qədər vəsait toplayıbsınız, nə qədər üzvümüz var? İranda gedib, yəni bu zəlzələ zonasında könüllü kömək etmək istəyirsinizmi? Çünki, deməli, sosial şəbəkələrdə çox sayılı filmlər yayılıbdır. Orada bir nəfər belə hökumət məmuru, hökumət rəsmisinin zəlzələ qurbanlarına köməyi görünmür. Yəni, heç olmasa könüllülər bu kəndlərə gedib insanlara kömək, dəstək ola bilər, mənəvi kömək heç olmasa. Onların əşyalarını, ovçuqların altından çıxarmaq lazımdır. İnsan ayağı yalın qalıbdır, heç nə tapmır, uşaqları ağlayır, çöldə yatırlar. Demək ki, biz kampaniyanı ayın 13-ü başladıq. 13-ü səhərdən kampaniya bizdə başlamışdı və 13-ü səhərdən başladığımız andan itibarən ayın 15-i, yəni 3 gün içərisində bizim ümumiyyətlə bütün bu kampaniyaya 268 donor qoşuldu və öz töhfələrini verdilər. Və biz 3 gün ərzində könüllü olaraq bu kampaniyanı həyata keçirdik və məbləğ itibarilə 9167 AZN, 1432 dollar, ABŞ dolları və 110 avro məbləğində pul cəmləyə bildik. Və bütün bu proses könüllü insanların iştirakı ilə həyata keçirilirdi. Məsələn, bu pulun çatdırılması ilə bağlı kampaniyanın lap başlanğıcından insanlardan narahatçılıqlar var idi. Məsələn, onlardan birisi oydu ki, biz bu pulu necə çatdıracaq? Çatdırmayacaqsa biz bu şəffaflığı necə təmin edəcəyik? Ona görə də biz kampaniyaya başlayarkən forumlar hazırladıq və hər bir donora, kim ki istər 1 manat, istər 5 manat, məbləğindən asılı olmayaraq hər bir donora o formu imzaladıq və hər bir formda donorların əlaqə nömrələrini qeyd etdik ki, işdir, şayətdir, biz bunu çatdıra bilməsək, hər bir donora zəng vuraq, əlaqə saxlayaq, gəlsinlər, öz məbləğlərini götürsünlər. Ancaq bu, ən pis halda nəzərdə tutulan vasitədir. Ancaq düşünürük ki, biz bu pulu çatdıra biləcəyik. Məsələn, ayın 13-ü Azərbaycandakı Qızıl Aypara hər hansı bir kampaniyaya başlamamışdım, mən maraqlanmışdım bununla. Və dünən artıq Qızıl Aypara da bu kampaniyaya başlayıbdır. Güneyə Yardım adı altında yeni bir kampaniya həyata keçirir. Və biz düşünürük ki, bu pulun güneylilərə çatdırılması vasitəsindən biri də məhz elə bu pulun Qızıl Aypara'nın hesabına köçürülməsi ola bilər. Alternativ yollardan birisi biz onu düşünürdük ki, biz özümüz viza alaq. Çünki İran müvəqqəti olaraq viza rejimi tətbiq edib. Viza alaq və viza ilə gedək. Ancaq çətin idi, çünki hazırda viza almaq da çox qəlizləşdirilib. Çünki kampaniya başı ayın 12-si, 11-i zəlzələ daha yeni baş verərkən bizlər düşünürdük ki, bir qrup gənc toplanaq, insanlar, könüllülər toplanaq, gedək orada yardımlar edək. Sizin söylədiyiniz kimi dağıntılardan insanların çıxarılmasına, ha belə digər köməkləri həyata keçirək. Çünki bizdə gənc doktorlar belə, həkimlər var idi ki, dedilər ki, biz gedib orada səhiyyə köməkliyini həyata keçirə bilərik. Bu işdə onlara yardımcı ola bilərik. Ancaq dediyim kimi, bu viza və rəsmi məsələlərdən dolayı bu biraz qəlizləşdi. Bugünlər, məsələn, mən o xəbəri daha oxumamışam.
Sizin söylediğiniz ki, bir neçə gənc hansı ki yardım aparmamak istediğini Ərdəbilə gedərkən orada saxlanılıbdır. O Ərdəbilli gənclər, İran vətəndaşları. Bəli, bəli. Bu mümkündür. Çünki biz öyrəndik ki, məsələn, həmin yerə yardımın çatdırılması çox qəlizləşibdir. Hətta ayın 12-si, 13-ü səfərləməmişsiniz, 14-ü bizdən Azərbaycandan rəsmi olaraq dövlət tərəfindən dəstək göndərildi, kömək göndərildi, 25 yük maşını. Ancaq o da getdi, məndə olan məlumata görə, bildiyim qədərindən səhhətdə saxladılar. Biləsi var, gömrük məntəqəsində təhvil verildi. Və bu dünənlərim səfərləməmişsiniz. Dünənlərim günün birinci hissəsi təhvil verildi və onlar döndülər. Və bu şəkildədir hazırda vəziyyət. Yəni, bizim edə biləcəyimiz bu kampaniyadır. Müəyyən bir məbləği toplamaq və onlara könüllü olaraq bunu köməyə çatdırmaqdır. Necə çatdırılmaq mərhələsində qalmışıq, kampaniyanı saxlamışıq bir müddətdik. İşdi şayətdir, biz bunu çatdırsaq, uğurla başa çatsa, növbəti mərhələdə biz yenə davam edəcəyik. Amma könüllülər hərəkatı dəsmə Azərbaycanın bütün regionlarında var. Mingəçevirdə, Lənkəranda, müxtəlif. Məsələn, biz qrup yaratdıq, Təbrizdə dəstək kampaniyasının qrupunun Facebookda. 5200 nəfər üzvü var hazır orada, hətta 5200-dən artıq. Və o insanlar özləri könüllü təşkilat. Çünki burada heç bir struktur, heç bir, belə deyim, rəhbər və yaxud da ki, köməkçi, heç kəs yoxdur, hər kəs bərabər burada çalışır. Məsələn, kimsə yazır ki, biz Mingəçevirdən kömək ola bilər. Biz onlara söyləyirik ki, olar, siz orada yığın, toplayın pulu. İstəyirsinizsə, fərdi şəkildə çatdırın, istəyirsinizsə, bizə qoşulun, birlikdə bu pulu oradakı ehtiyac sahiblərinə çatdıraq. Eyni şəkildə Sumqayıtdan gənclər kömək etmək istəyindədirlər. Eyni zamanda Lənkərandan bir qrup gənc dedi ki, biz də burada toplamaq və öz töhfəmizi, yardımlarımızı etmək istəyirik. Biz də xoş qarşıladıq. Çünki nəticə etibarilə bu bir həmrəylikdir ki, biz Güneylilərə bugün yaşamış olduqları çətin vəziyyətdə öz dəstəyimizi təqdim edirik. Amma maraqlı cəhətlərdən biri də odur ki, Azərbaycanın Milli Məclisinin deputatı Gəncə Paşayev hazırda Təbrizdədir. O maraqlı təkliflə çıxış edibdir və özü əmək haqqının, deputat əmək haqqının 2 aylıq məbləğini zəlzələ qurbanlarının yardım fonduna keçiribdir və Milli Məclisin bütün deputatlarını bu çağırışa qoşulmağa səsləyibdir. Əcdər bəy, sualım sizədir. Buyurun. Siz qeyd etdiniz ki, İran prezidenti zəlzələ zonasına gəlməyibdir. Əlbəttə, dünən mən deyəsən Guardian qəzeti yazmışdı ki, hətta dünyanın İstənilən ölkəsində belə prezidentlər belə hadisələr olan zaman səfər proqramlarına, iş planlarına dəyişikliklər edirlər və zəlzələ qurbanlarına, fəlakət qurbanlarına köməyə tələsirlər. Amma İran prezidenti belə etmədi. İranın yüksək vəzifəli dövlət məmurlarından heç kim zəlzələ qurbanlarının yanında olmadı. Onlara geniş kampaniyanın yardım edilmədi. Heç onların axtarışı böyük, yəni miqyasda təşkil edilmədi. Hər halda sosial şəbəkələrdə yayılan filmlərdə bu görünür. İnsanlar köməksiz vəziyyətdədir, hökumətdən çox narazıdırlar və bildirirlər ki, Fələstinə, bizim başımıza 8 il güllə yağdıran İraqa kömək edən hökumət azərbaycanlılara, öz vətəndaşlarına kömək etmir. Necə qiymətləndirirsiniz? Bilirsiniz, tapdıq və mənim dünyada ən nifrət etdiyim, acığım gəldi diktatorlardan birisi də Pinochetdir. Çilidəki Pinochet. Dünyanın həmişə ona nifrət etdiyi Pinochet. Bir zaman Çilinin harasında sel gəlmişdi. Gecə ilə Pinochet getmişdi ora, demək ki, o seldə cəmaata köməkləşib, oradan da soğuq dəymişdi ona. Zaturiyyət tutmuşdu, o dərdinəndə öldü. Bu Pinochet o millətin qırırdı. Yəni, bunlardan fərqi yoxdur. Vaxtilə demək ki, hətta dəli Piotr gedir demək ki, Sankt-Peterburqda cəmaatı sel basandı orada köməyə. Deyirsən, bu adamı qıranlara bancaq. Millət söhbəti gələndə, vətən söhbəti gələndə, diktatorlar da bir məsuliyyət düşünürlər. İran adlanan yerdə bu qasiblər heç zada başa düşmürlər. Yəni demək ki, mən bayaq söylədim. Yəni bu orada Əhmədinəcəd biçarə dəyir. Əhmədinəcəd əl oyuncağıdır. Başında duran Xameney idi. Mən soruşuram, ağay Xameney, sən ki 30 milyon doları qoyasan Haniyənin cibinə, Qazzadakı o baş naziridir vaxtilə, Misirdən keçəndə tutdular onu o vaxt. 30 milyon dolar səndən görəndə deyəndə, bu balaca bir zat yolları da, yəni onlar milyardlarla xərcləyir elə bu şeylərə. Amma Azərbaycan məsələsinə gəldi. Düzdür, bizim millətimiz bir dayanışmadadır. Azərbaycanın güneyi, quzeyi dünyada ayağa durub, hər bir gənc və demək istəyir öz tövbəsini versin. Rejimin qorxuluğu da bundan. Mən bir şey vurgulayım sizə. İran adlanan yerdə bu iki rejim hətta bu seldən də, zəlzələdən də qorxur. Ona görə ki, baxın, Buin Zəhra zəlzələsi şah dönəmində, sonrasından Xorasan Təbəs zəlzələsi, sonrasan Qır zəlzələsi, sonrasından demək ki, o zaman deyə Azərbaycanın elə güneyində yenə də Rudbarla Zəngan zəlzələsi. Niyə bu zəlzələlərin içindən bir dayanışma çıxır, bir siyas? 60-cı ildə zəlzələ ilə Tehranda bir orada təmizləmə hadisəsindən gələcəki opozisyonun dəstələri doğuldu. 60-cı illərdə. Tehran rejiminin bu gün başında duranlar bu Azərbaycan türkünü, Azərbaycanı həm güneydə, həm quzeydə özünə düşman bilir.
Onun demək ki, bunun demək proqramındadır bu. Bunların ürəkləri ısınmayacaq. İndi baxmayaraq buna ki, bu hadisələrdə mən deyə bilərəm ki, İran adlanan yerdən o, şavinist bunların o opozisyon varı xaricdə. O heç olmazsa sədaqətlə ortaya çıxdı. Azərbaycan, Azərbaycan deyərək, İran xaritəsini tövlü qaraladılar, üstünə bir Azərbaycan yazdı. Düzdülər, niyyətləri başqa bir şeydir. Və açıqcasına dedilər ki, Azərbaycanda bu zəlzələ milli ruhu oyadacaq, Azərbaycan parçalanacaq, Azərbaycanın dünyadakı bu durumunu cəmaat görəcək, o kətdə qalanlar da oyanacaqlar, görəcəklər bu rejimlər onların başına nə gətiribdir. Ona görə də Tehran rejimi bu məsələnin açılmağından qorxur. Azərbaycanlıların bir-birinə yardımından qorxur. Bax, siz görərsiniz, əgər Azərbaycan Cumhuriyyətindən dünyada milyardlarla pul yollasalar, onlar heç vaxt deməyəcəklər bu cumhuriyyətdən gəlib. Hətta əlləri çatsa, oğurladıqları jurnalistlərimiz kimi buradan gedənləri demək ki, tutub zindana basacaqlar. Niyə? Tehran rejimi, sən dünənə kimi özün hayçı ilə dedin, vizanı götürdüm Azərbaycandan və cəmaat gələcək, belə olacaq. Azərbaycanın içinə də barmağı sordum. Bən nə oldu sənə indi qorxundan demək ki, vizanı təzədən qaytardın yerinə? Nə var ki, orada o neytral dövlətlərin? Vay balam, Çoenlay ölüb, Marşal Tito ölüb, Cəmal Əbdülnasirin tozu da qalmayıb. Bunlar hələ yapışıqlar soğuq savaşın dönəmindəki o oyuncaq şeylər, gəlin yoğulun bu ölkələrə, ay prezidentlər. Bunların dövrü keçibdir. Sən yalandan orada görüşlər keçirdəsən. Və indi deyəsən ki, Azərbaycan Cumhuriyyəti ora nə yollayacaq? Casusu əməkə sən göndəribsən, oğlanlarımızı oğurdaysan, güney işgənciyə məruz qoyursan. Bu da sənin karnanı göz qabağında, bu da zəlzələ. O da gölün durumu ki, bərbad eləyirsə. Bir yandan da dünəndən ortaya atıbsan ki, qəsb olunmuş, işqal olunmuş Xankəndiyə yardım göndərirsən. Erməniyə kömək edirsən. Və o yandan da atırsan, göl quruyur ki, ermənidən su alacaq. Erməninin suyu vardı. Türkiyədən gələn araç saydı, onu çox Azərbaycanı sən su alırsan. Hangi gündə? Azərbaycanın düşmanlığını göstərirsən. Və mən sizə deyirəm ki, o pırlardan bir qəpiş qoymayacaqlar. Zəlzələ birinci gün olandan, Təbrizdə, Ərdəbildə, Azərbaycanın milli qiriyyətli, milli hərəkatda olan, onun yandaşı olan bizim igidlərimiz, ziyalıları komitələr yaradıblar. Qadınlı, kişili yaradıblar. Və iki gün bundan öncədən Tehran rejimi İnqilab Qvardiyasının adamlarını töhdü Azərbaycana və hamı bunu bilir. O hamısı deyir. Hətta vali çıxıb deyir ki, Təbrizin valisi və Vəzəryanın demək ki, o millət vəkili deyir ki, nəyə buranı siz təhlükəsiz orqanlarınız atlarına çevirdiniz buranı doldu? Bu cür olmaz. Və cəmaatla bunlar döyüşürlər, cəmaatı təhqir edirlər. Cəmaat da yaralıdır, cəmaatın ailəsi filan, cəmaata aparırlar. Bu cəmaat dilənçidir, sən bunun çörəyini oğurlayırsan. Cəmaata yardım gəlir, elə bil ki, bunlar bəxşiş edirlər, maşınlardan atırlar, cəmaatın o arasına demək ki, qulaq burda elə bil atırlar. Və cəmaat da gəlib deyəndə bunu düzgün paylayın da, siz gətiriblər yardımlar, sənin dədənin malın deyil, malı deyil bu. Və bu da onu göstərir ki, bunlar becanədir məsələ, tapdıq bəli. Neçə gündür bu zəlzələ olub. O hətta orada olan o valilərin özləri birinci saatlarda heçə birinci günlərdə getməyib. 4 gün zəlzələdən gedib, Larizanı qardaşlarının ki, o məclisdə oturub, durub gedib deyib 4 gündən sonraki ora ki, sonra baxandan sonra deyib, hə, hələ biz məclisə gizli bir... Bunun nə gizlisi vardı? Sən əgər millət məclisin başqanısansa, əlində bir güc varsa, açıqcasına deyir ki, bax, bura bərbad olub, minlərcə adam ölüb, biri gəlib deyir ki, 5000 yaralı var, biri gəlir ki, yox, bərbad olub, səsini çıxartmayın. Yəni, bunların hamısı göstərir ki, burada bir milli siyasi məsələ var. Azərbaycanlılar bu itkidən də çox şeylər örgəşəcəklər. Azərbaycanlıların demək ki, başına gəldiyi bəlaları görəcəklər. Bu da milli hərəkatın, milli azadlığın, milli dirçəlişin və milli özgürlüyə tərəf gedən bir məsələ olacaq. Maraqlıdır, çox yaxşı məqamlara toxundunuz. Yəli. Burada bizim bir mütəfəkkirimiz bu günlərdə dedi ki, bu zəlzələ Azərbaycan milli ruhunun zəlzələsidir. Yəli. Həm də milli ruhun zəlzələsidir. Çünki keçmiş Sovet ölkəsində Ermənistandakı zəlzələ ölkənin parçalanması üçün bir təkan oldu. Beynəlxalq mətbuat, beynəlxalq münasibət bu problemi bildi, bu problem ətrafında cəmləşdi və daxili çəkişmələr artdı. İranda necə qiymətləndirirsiniz? Bu milli ruhun inkişafına hansı təkan verə bilər? Eyni zamanda bu deyirlər ki, belə qardaşlıq qəbirsanlıqları düzəldirlər, insanları tək-tək qəbirlərdə deyir, kütləvi şəkildə basırırlar ki, yəni say içsin. Bəli. Bununla bağlı faktlarınız varmı? Bəli, indi bu göründü. Baxın, siz dünya kisilmiş dünyadır. Nə edirlərsə etsinlər, İsrağa gündən o inqilab keşikçiləri, o qvardiya ora tökülübdür, cəmaatın telefonunu alır, kameraları alır, amma bunlar bilmirlər ki, quş qəfəsdən uçub. O 4 gün içində hər yandan çəkildi, şəkillər dolub saytlar, yer göy doludur. Ki, demək ki, töz, balqa, nə deyirsiniz, bastıranlar gəlibdir. Hətta şəhid olanların çoxusu, mən onlara şəhid deyirəm. Çünki haqları tapdalanıb bunların.
Bunlar istemeden olur. Onlar deme toprak altında onlar zaman bunlar dedi ki arama kurtarma kurtardı da yığıştırdı. Sabahısı diri kadın oradan sıkırdı. Belinden külün gülen, lapaçayla külün gülen o toprakların altına adam sıkardılar. Bence bu, siz bunu bilmirsiniz. İran adlanan yeri, zelzele olan yerde siz bunun uzmanları yokuz deyin. Feleğin kulağını kar elemiştir. Bakın görün oğlum. Ahmet Necat çıkıp deyir ki iki aya hırıldaya hırıldaya. İki aya biz oranı abad eləyəcək. 33 ildə sən abad eləməyibsən. Sənin tacılı baban Məhəmməd Rıza 57 ildə abad eləmədi. Sən iki ayda abad eləyəcəksən. İran adlanan yerin, mən, o İran adlanan yerin mən məsələsi mənim deyil. Bəluç öz haqqını müdafiə eləyir, Ərəb öz haqqını müdafiə eləyir, ondan sonra Türkmən deyir. Amma bir məsələ var, harasını abad eləyibsən özü istədiyiniz yerlərdən sonra? Amma hələ həmin abad elədiyiniz dediyiniz yerlərdə, bahalıq. Sən hansı ölkədirsiniz mənə göstərir ki, dünyada, demək hətta deyək ki, Burkina Faso deyək. Afrika ölkələrinin dalı qalmış. Hansı ölkədədir ki, onun valyutası 2 ay içində 100% öz dəyərini əldən verə. Dolar demək ki, 1000 tümənidir, 900 tümənidir, 2 ay içində olub 2200 tümən. Toğ 2 manatıdır, 9 manatdır. Gülürdüz ki, Azərbaycan məhv olub, Azərbaycan müstəqil olub ki, nə olsun? Azərbaycan abadlaşır. Mən deyirəm ki, Türkiyənin uzqar kəndlərində, Azərbaycan Cumhuriyyətinin uzqar kəndlərində, hansı bir kəndi bugündədir siz bugünə salasın bu kəndləri gizlədib saxlayıbsınız? Və bu da İran adlanan yerdə ənəniyə çevrilmişdir. Təhsə dünya yox tapdıq bəy. İran adlanan yerdə bayaq söylədim. Belənci bir hərəkət var. Urmiya gölünü 3 ildən də öncədir. Güneylilər Azərbaycanla biz də kongres olaraq çıxdıq dedi ki, bax bu gölü batırırlar bunlar. İndi özləri çıxıb deyirlər 65% quruyub. Faciə olacaq. Duz tozu gəlib Tehranı da basacaq. Özləri deyir məclisdə bir-birinə qırırlar. Necə oldu 900 milyon dolar ağa Əhməd Nəcad? Dedin ayırıram, gətirirəm, gölü abad eləyəm, Xəzərdən su gətirirəm, Arazdan su gətirirəm. Azərbaycan su vermir. İndi Ermənistandan gətirirsən. O milli ruhun dirçəlməsinə o göl necə təkan verdi? Başa düşürsün indi. İndi bu zəlzələ də bu milli ruhun dirçəlməsinə, güclənməsinə təkan verəcək və bu da bir şey vardır. Qardaşınız biçarəsə düşəcək. Suriya bərbad olacaq. Əl-qolu kəsiləcək. Ondan öz işinizə, dünya sizin öz işinizə baxacaq. Azərbaycan türkləri də bu işlərin hamısının hesabını sizdən çəkəcək. Studiyamıza gəldiyinizə görə hər kinizə təşəkkür edirəm. Biz də Obyektiv TV olaraq Şərqi Azərbaycanda zəlzələ nəticəsində həlak olanların ailələrinə başsağlığı veririk və onlara dəstək oluruq. Bugünkü qonaqlarım Dünya Azərbaycanlıları Konqresinin daimi şurasının sədri Əjdər Tağızadə və Təbrizə dəstək yardım kampaniyasının əməkdaşı Cahangir Yusif idi. Sağ olun, sağlıqla qalın.